Salam Azad və Əhmək xanımın dəyərli izləyiciləri. Bir vaxtdan sonra mən də sizlərləyəm. Sizlərə Cəmətini çox sevinirəm. Mən sizin üçün darıxmışdım. Mən sizləri burdan öpürəm. Bəli, uşaqlar, bu günləri təzə bir ev istila edəcəyik və evimizi genişləndirəcəyik və böyüyəcəyik. Biraz kamerada arxamız görünür, görürsünüz də. Yaxşı. Süleyman yoxdur, o halarda rayondadır. O ən azından 5 yılda görəcək. 5 yılda təzə çıxıb. Uşaq, sağ ol, şimdi gedir suyu içməyə. Gələcək, sizlərə videonu düşdürək. Deyə, oxumar təhəcəm sənə. Bəndir. Yaş, bir tənə evə gedirdik də su yandırı buranı. Uşaqlar, indi su içib gəlirik. İndi dostlar, ərtaqlıdır. Mən səsini izləyirəm. Gəlin, uşaqlar. Keçin. Virustan sonra görüşürük. Bəndir. SMS aldım. İyi butonuna qoyacam, abunə ol. Birdən iyi butonu gələcək. Yuxarıdan Güləbətin kanalda abunə olarsın. Biz sizi gözləyirik, mən düşün. Bəli dostlar, mən az günün 9 avqustu. Azad bir az günündə gələcək və mən o günü bir dənə vlog paylaşacağım. Uşaqlar, hər gün mən də az günümü öz kanalımda, Smartlar kanalımda az günümü vlogu çəkəcək və 17 sentyabrda. Yaxşı. Mən də bir dənə vlog çəkəcəm. Azad kim də bilir? Səhər duranda əlini yandan videosunda qoyacaq məli. İndi dostlar, biz vlog çəkirik. İndi isə evimizə gedirik. Azad və Xumar konağının və ekibinin, bütün ekibinin. İndi göstərəcəm sizlərə. Açmışam, açmışam. Azad və... Uşaqlar, girişimiz buradandır. Mənim və bütün dostlar. Bir də burada gözləyin. Xumar, mənim və Rənanın kanalı olacaq. Adı Blackpink Fan Girls olacaq. Orada Blackpink'in bütün danslarını qoyacaq. Məsələn, Kildizlavın, Dududunun, Bomba Yaxın, A Steep For Young'ın, sonra Highlight Day'i də qoyacaq. Highlight Day mansını da qoyacaq. O, tədə çıxan mahnılarda. Gəlin. Dostlar, gəlin. Uşaqlar, bir dənə şey deməyi unutmuşam. Mənə yəqin ki, ilk dəfə görürsünüz indi. Kanalımıza aşağıdan abunə olun, like atın. Sizi çox sevirəm, hələlik. Dar, indi biz Kildizlavı, Blackpink'dan Kildizlavı oynayacaq və keçək.
지우개 끝나면 so sorry I'm not sorry never bad.